Deyirəm, mənim səndən uzaqlarda yamandı halım, necəsən? Sinəsi dolu gəlib. Özgəsinə qismət olan cahi calalım, necəsən? Bu iki ildə üzün dönməz mana sarı, yarı öz ömrümdən yarı, İbrahimin sitəmkarı, başı belalım, necəsən? Bilmək istəyirsən necəyəm? Gözlərim yol çəkib çuxura düşüb. Aha. Görə soluşursan nə çöküntüdür? Sənli xatirələr dağılıb evə, bağışda, otağım tört öküntüdür. Nətər dedim, qadın alım. Əla dedin, qadın alım. Mən də deyirəm, küsmə təbiətin şıltaqlığından. Duman bu dağlardan getmir, getməsin. Torpaq yanımızda, su yanımızda, Mikail. Əlimiz bir yana yetmir, yetməsin. Cana dərd eyləmə çəni dumanı, nə ahı yaxın qoy, nə də amanı. Bax, mən sazı götürüm, Zakir də kəmanı. Bülbül özü bilir. Ötmür, ötməsin. Əgər ağıl olsa başın içində, diləklər gül açar daşın içində. Zəlimxan yaz tapar qışın içində. Tək arzu tükənib, ömür bitməsin. Arzularımız tükənməsin. Mikail, sənə doğrudan da, bax, bu gözəl işində uğurlar arzulayıram. Heç vaxt büdürəməyəsən, bir də neyinim, necə eləyim deməsən. Ha vaxtlarda zəng vursam, denən telli, MTV-dəyəm, gəl bura. Bəli, bundan sonra... Heç olmasa ayda bir dəfə zəng eləyəcəm ki, dur, gəl bura. Mənim gözlərimizdə MTV o qədər doğma kanal olub bizə. Bütün insanlar onu çox sevibdi. Buradan Toliki də salamlayıram. Mən Tolikin verilişinə gəlmişəm ilk dəfə bura. Həmçinin də, Mikail, bilirsən nətər, MTV o qədər ki, bütün ailəsinlə oturub baxmalı bir kanaldır. Ona görə də bütün sevirəm MTV kanalını izləyənləri. Və onlara deyirəm ki, baxın, burada qırğın olacaqdır. Allah bu gecəyə Mikailə verəcək, ya da mən. Yox, mənə elə gəl ki, mənə verər. Sən gələndən yaman mənə, belə deyir, sinəsi dolu sözlərlə deyirsən, amma elə baxma da, nigaran, nigaran baxırsan niyə? Sən mənim ömrümə çox gec gəlmişsən. Bay, bay, bay. And olsun torpağa, and olsun göyə, sən mənim ömrümə çox gec gəlmişsən. Gedib də ömrümün çoxu, neyiniyim? Dərdimi gözümdən oxu, neyiniyim? Atelli, məndə nə günah var axı, neyiniyim? Sən mənim ömrümə çox gec gəlmişsən. Çiçək ilə qaradaşın fərqi var. Bahar ilə soyuq qışın fərqi var. Ay, humay, kim deyir ki, yoxdur yaşın fərqi? Var. Sən mənim ömrümə çox gec gəlmişsən. Mən də deyirəm ki, sevgini sevgidən seçə bilərəm. Bax, sevgi şərbətini içə bilərəm. Mikail, sənin qadalarını alaram. Allah eləməsin. Sevgini sevgidən seçə bilərəm, sevgi şərbətini içə bilərəm. Mən sənin sadəcə könlündən keçə bilərəm, amma sənin olmağımı qəti yadından çıxır. Məni bu sevgidə qınayan gözəl. Məni bu sevgidə, deyəsən, dedim, yaşın fərqi var. Məni bu sevgidə qınayan gözəl. Yaşımı neynirsən? Ürəyimə bax. Ya yaşın nə fərqi var hansı yaşdasan? Yaşımı neynirsən? Ürəyimə bax. Bax, gördüm.